Salam, adım Fatimədir və mart ayının sıradan bir günündə YouTube kanalı başlamaq qərarına gəldim. Bu videonu çəkməmişdən əvvəl çox düşündüm ki, mən qlobal dünyaya açılım, yəni ingiliscə videolar çəkim, yoxsa sırf Azərbaycanın kütləsinə xitab edən videolar çəkim. Sonda qərar verdim ki, Azərbaycanca çəkim videolarımı, çünki Azərbaycanca özünü inkişaf barədə danışan və bəzi məsələlərdə açıq danışan insanlar çox azdır və bəzi söhbətlər var ki, onların artıq gündəmə gəlməsi lazımdır deyə düşünürəm. Bugün mən istəməyin gücü haqqında danışacağam. Buna indi artıq manifesting deyilir, amma mən buna tətbiq etməyə başlayanda manifesting sözü hələ gündəmdə deyildi və öz həyat hekayələrimdən paylaşacağam ki, mənim həyatıma həqiqətən istəmək və inanmaq necə təsir elədi. Ümumiyyətlə manifestləmək nə deməkdir? Manifestləməyi indi 7-7-7 bunlarla bağlayırlar və bunu səhv təbliğ edirlər, mən düşünürəm ki. Çünki manifestləmək sadəcə bir şeyə bütün gücünlə, bütün enerjinlə inanmaq deməkdir. Bir şey istəməyin də mərhələləri var. Bu mərhələlər nədən ibarətdir? Birinci mərhələ, inanmalısınız ki, siz buna layiqsiniz. Əgər istədiyin şeyə özünü layiq görmürsənsə, o şey də özünü sənə layiq görməyəcək, sənə gəlməyəcək. Bu səbəbdən ilk növbədə özünü layiq görmək lazımdır ki, mən bunu istəyirəm və mən buna layiqəm. İkinci mərhələdə inanmaq lazımdır. İnanmaq lazımdır ki, bu şeyi əgər mən istəsəm, bu mənə həqiqətən də gələcək. Ümumiyyətlə, hər kəsin fərqli inancı var və mənim inancıma əsasən mən kvant fizikasına çox inanıram və oradakı bütün nəzəriyyələrin doğruluğuna inanıram. Düşünürəm ki, biz müxtəlif reallıqlarda mövcuduq. Hansı ki, bu reallıqların bəziləri bizim keçmişimizdir, bəzisi bizim gələcəyimiz. Yəni paralel dünya da deyə bilərsiniz buna. Mən isə buna fərqli reallıqlar deyirəm. Hansı ki, kvant fizikası bunu hətta öz nəzəriyyəsi ilə sübut eləyir. Hansısa gələcək bir dünyada bir şey var ki, biz ona can atırıq. Mən buna inanıram ki, bizim bu arzuladığımız həyatı yaşadığımız bir dünya artıq mövcuddur, qurulub ki, biz ona indiki halımızda bu qədər can atırıq və bu qədər onu arzuluyuruq. Əgər aranızda Interstellara baxanlar varsa, mənim nə demək istədiyimi daha yaxşı başa düşəcək. İstəməyin gücü. Bu iki mərhələdən sonra istəmək gəlir. Üçüncü mərhələ istəməkdir. Üçüncü mərhələ çox önəmlidir. İstəməyin də özünə görə türklər demiş bir adabı var. Yəni hər cür istəyərək biz nəyəsə nail ola bilmərik və ya sadəcə oturub bu belə olsun, bu belə olsun, kainatdan istəyirəm, kainata mesaj göndərirəm. Bunlar boş söhbətlərdir. Kainata mesaj göndərmək, 7-7-7, bunlar indiki sosial medianın insanları təbliğ etməyə çalışdığı o manifestləmə sözünün altında yatan bəzi şeylərdir ki, mən heç bunları sizə məsləhət görmürəm, bunlar sadəcə vaxt itkisidir. Önəmli olan nədir? Önəmli olan bir şeyi istəyərkən o hissi yaşamaqdır. Yəni, kimsə aşbaz olmaq istəyir, əgər aşbaz olsa necə hisslər keçirəcək? O hissi tam anlamıyla yaşamalıdır ki, sanki o həqiqətən aşbazdır və həqiqətən o hissləri necə keçirir, o zaman necə hisslər keçirəcək, onu həqiqətən yaşamalıdır ki, bu enerjini kainata ötürə bilsin. Həqiqi anlamda bu enerjini ötürə bilsin. Həqiqətən bu enerjini ötürsün və geri çəkilməsin. Burada ikinci çox önəmli nüans bundan ibarətdir ki, geri çəkilməyin. Geri çəkildiyiniz an o istədiyiniz şey sizdən uzaqlaşır. Həm arzulamağa, həm geri çəkilməyə uyğun həyat hekayəm var. Hər ikisini sizinlə paylaşacağam. Deməli, mən bir neçə il əvvəl bir natiqlik yarışmasına qoşulmuşdum ingilis dilində. Mən hələ final olmamışdan əvvəl, hələ finala kimlər çıxır, onlar belə seçilməmişdən əvvəl finalda top 3-də olmaq danışığımı hazırlamışdım. Halbuki hələ yarım final da olmayıb, hələ final da olmayıb, hələ kim finala çıxacaq onlar bilinmir. Amma mən artıq onu hazır eləmişdim ki, mən
ilk üçlükdə olacağam, yəni finalda da keçəcəm, finalda da keçəcəm, ilk üçlükdə olacağam və o danışıq məndə artıq hazır idi və gözümü yumub o hissləri həqiqətən yaşaya bilirdim ki, mən əgər ilk üçlükdə olsam nə danışacağam, necə hisslər keçirəcəm və mən həqiqətən də ilk üçlükdə oldum. Yəni finalı da keçdim, finalda da keçdim və ilk üçlükdə yer aldım və həmin o danışdığım, həmin o hazırladığım danışığı orada danışdım. Bir başqa hekayə də paylaşmaq istəyirəm. Mən deməli ingilis dili kursuna getmişəm, illərlə getmişəm ora, 10 ilə yaxın getmişəm və hər zaman həmin kursda müəllimə olmaq arzusu ilə yaşamışdım. Orada müəllimə işləmək istəyirdim və bunu o qədər istəyirdim ki, orada bizim kursun kitablarında həmin kursun adının qısalması yazılır kitabın üzərində bu şəkildə. Mən də evdə öz kurs kitablarının üzərində onu yazmışdım. Sanki mən orada işləyirəm və oranın kitablarıdır bu kitablar və mən onların üzərinə o şəkildə yazmışdım onların hamısını. Və bu illər əvvəl olub. Mən təxminən 5-ci, 6-cı sinifdə oxuyanda o vaxtdan bəri istəyirəm bunu. Bunu eləmişəm və bu barədə ümumiyyətlə unutmuşam ki, mən bu kitablarımı belə yazmışam da hamısını. Elə oldu ki, bir neçə ay əvvəl məndə həmin kursda işləmək üçün bir şans yarandı və mən bu şansı dəyərləndirdim və mən hal-hazırda həmin kursda müəlliməyəm. Və mən müəllimə olaraq kitablarımı aparanda gördüm ki, mən bunların içinə yazmışam artıq və özüm bir şok keçirdim, çünki bu barədə unutmuşdum. Öz müəlliməmə göstərdim ki, baxın mən bunu bu cür illər əvvəl manifestləmişəm, özüm də bilmədən. Bir şeyi istəyəndə ən önəmli nüanslardan biri də odur ki, onu realmış kimi gözünüzün önündə canlandırmaq. Məsələn, istədiyiniz puldursa, pul şəkli qoyun, istədiyiniz evdirsə, istədiyiniz evin şəklini qoyun və onu hər gün görün, onu hər gün yaşayın və istədiyiniz əgər mükəmməl bir fiziki quruluşa sahib olmaqdırsa, bunun şəklini qoyun və özünüzə bu hissləri tam anlamında yaşadın. Çünki siz buna layiqsiniz və layiq olduğunuza da inanırsınız və özünüzə inanın. Bəs özünüzə inanmasanız nə baş verər? Özünüzə inanmasanız nələrlə üzləşərsiniz? Buna uyğun da bir hekayəm var. Mən deməli bir müddət diplomat olmaq arzusu ilə yaşadım. Hansı ki, bu ingilis dil müəlliməsi olmamışdan əvvəlki bir dövr idi ki, mən düşünmüşdüm ki, bəlkə diplomat olsam maraqlı olar və ya belə bir şans yaransa, mən o yönümlü getsəm, siyasət yönümlü getsəm çox yaxşı olar və bunu o qədər düşünmüşdüm ki, o hissləri özümə yaşatmışdım. Və belə bir şans mənim qabağıma çıxdı. Yenə də Best Diplomats adlı bir yarışma. Və bu yarışma üçün mən getdim, registrasiyadan keçdim və mənə Amerika düşdü. Hansı ki, mən Amerikanı orada təmsil etməli idim və başladım araşdırmağa, bu yarışma üçün hazırlaşmağa, görüşlərə gedirdim, hazırlıqlara gedirdim və ondan sonra mən qorxdum. Qorxdum ki, siyasət doğrudan da çox geniş bir sahədir və burada hər şey ola bilər və siyasətçi insanların həyatları heç də asan deyil və bunlar mənim yadıma düşdükcə mən qorxmağa başladım və qorxduqca bunu özümdən uzaqlaşdırdım və elə oldu ki, mən İstanbula getməli idim və həmin il Türkiyədə zəlzələ oldu və mən ora gedə bilmədim. Və bu şansı buraxmış oldum. Bu şans məndən uzaqlaşdı. Mən indi demirəm ki, həyatımdakı hər şey Türkiyədəki zəlzələ mənə görə baş verdi və ya mənim istəyimə görə baş verdi. Amma ümumiyyətlə bu cür düşünməkdə də fayda var. Çünki mən hər zaman özümü həyatımın baş qəhrəmanı kimi görürəm. Çünki bu belədir. Hər kəs öz həyatının baş qəhrəmanıdır. Sadəcə özünü o cür görmək lazımdır ki, ətrafdakı hər şeyin sənin üçün şans və ya şanssızlıq olduğunu düşünəsən. Və həyatındakı hər şeyi sənin üçün baş verdiyinə inanmağa başladığın an artıq hər şey dəyişir və hər şeyi görmək bucağın dəyişir və hər şeyi dəyərləndirmək şəklin dəyişir. Bu səbəbdən sizə təklif edirəm ki, istəyin. Manifesting
sevmirsinizsə, bunun adını manifesting qoymayın. Mənim dediyim kimi istəmək qoyun. Amma düzgün şəkildə istəyin. Şəkillərlə, misallarla, hisslərlə istəyin. Və istədiyiniz şey sizə mütləq ki gələcək. Əmin olun.